Bu il bizdə keçid balların demək həmi uşaqların nəticələrin artması təsir eləyəcək. Amma eyni zamanda da biz onu qeyd etməliyik ki, iki yeni universitet açılacaqdır və o universitetlərdə təhsil almaq çox belə bilirsiniz. Qürur hissi yaradacaq hər bir Azərbaycan vətəndaşında o Qarabağ Universitetinə qəbul olunsa, orada təhsil tam ödənişsizdir və orada tamamilə ayrı şərait yaranıbdır. Ona görə də bu balların artması ola bilsin yüksək prestijli olan ixtisaslara daha az təsir göstərsin. Bəlkə də yox, bilmirəm, indi kim nəyi seçəcəkdir. Onu heç kim indidən deyə bilməz ki, həmin o 46 min ki, indi imtihan verir, sonra kim o ixtisasları necə seçəcəkdir. Bu da demək ki, konkret olaraq vəziyyətdən asılıdır da, öz insanın öz istəyindən. Normal seçim olsa, biz hesab edirik ki, plan yerləri də dolacaqdır və ola bilsin, orta bal 1-2 bal artsın müəyyən ixtisaslarda. Müəyyən ixtisaslarda ola bilsin ki, həmin səviyyə də qalsın. Bunu daha dəqiq biz demək ikinci imtahanın, blok imtahanının nəticəsi olandan sonra biz tam dəqiq deyə bilərik.